Ay işığı verişin tamaşaçıları, bir daha da xoş gördük. Bu dəfə sizə bir gözəl ustad aşığı tanış eləyəcəm. Həqiqətən bunun adı qızıl barmaqdır. Amma bunu bura dəvətində bu gün bir hadisə baş verib. Bu yaxınlarda, bu təzə il başlanana bir iki gün qalanda Azərbaycanda bir festival baş verdi. Yəni bir festival keçirirlər. Təşəkkür edirəm Azərbaycanın dövlətindən, İranla xoş münasibətinə görə. Hər vaxt orada bir festival olanda, hər festival olsun, İran Aşıqlar Birliyinə zəng gəlir və burdan da qruplardan dəvət olunur, gedirlər, orada çıxış edirlər. Bax, orada bir festival keçib, ona görə İran Aşıqlar Birliyindən dəvət ediblər. Biz də ora bir qrup göndərdik və orada çıxış elədilər. İndi o festival haqda mən dəvət elədiyimiz ustad aşığımızı Arif Həmidini dəvət eləmişəm, o festival ki, orada keçib, oranın təəssüratlarından biraz bizə danışsınlar. Aşıq, xoş gəlibsiniz. Çox sağ olun, təşəkkür edirəm. Ustad Həmidi, bu festival nə vaxt baş verdi? Mən də sizi salamlayıram və bütün bu Səhər TV kanalının rəhbərliyinə öz dərin təşəkkürümü, minnətdarlığımı bildirirəm və bu yeni ili İran xalqına və bütün Azərbaycan xalqına bolluq olsun, gözəl gün arzularan səadət, xoşbəxtlik olsun inşallah. Bu festival ki, o Azərbaycanda keçdi, oradan biraz məlumat verim. Azərbaycanın hansı rayonunda idi? Mən yeri var ki, buradan hər iki dövlətdən təşəkkürümü bildirəm. İran dövləti və Azərbaycan dövləti. Biz dəvət olduq Axsu-a. Axsu rayonuna. Axsu rayonuna. Orada bir tərəkəmə festivalı vardı. Ora getdik. Orada çox gözəl oldu. İki gün festival keçdi. Ondan da sonra biz başqa keçvərlərdən də vardı, Rusiyadan. Yəni o festivala bir neçə dövlətdən dəvət olunmuşdur, orada çıxış elədi o festival. Bəli, o festivalda Türkiyədən, Azərbaycandan, Rusiyadan və ondan da sonra Gürcistandan da çıxış eləmişdi, baham olduq. Çox gözəl idi, çox ali idi. Biz xüsusən İran qrupunu orada çox gözəl təhvil aldılar. Mən təşəkkür edirəm Azərbaycan xalqına ki, orada bizi yaxşı apardılar, yaxşı qarşıladılar və orada o iş aparanı Fariz müəllimə öz dərin təşəkkürümü bildirirəm ki, bizə o hörməti orada elədi. Çox ali oldu. Çox mən güzel. Də burdan İran Aşıqlar Birliyinin tərəfindən, bax bu Ay Işığının proqramının belə tərəfindən o Fazil müəllimə təşəkkür edirəm. Biz də bundan sonra onların qulluğunda varıq. Azərbaycan xalqını, aşıqlarını, şairlərini, yazıb yaradanlarını, bu sənətə qulluq eləyəni, bu mədəniyyətimizi yaşadanları, bax, Arif, burdan dəvət edirəm, siz gəliniz, burada yol kirərinizi də verəcəyik, Allah qoysa, gönlünüzü istəyən də çalıb oxuyacaqsınız, bu xalqımızındır. Bir Arif həmin.